Həftənin birinci yarısının əsas hadisələrini influencer demagoqu ilə birlikdə bu sualların köməyi ilə dəyərləndirməyə çalışacağıq. Rəqəmsal sülh. Danışıqlara riyaziyyatın gəlməsi nə deməkdir və bundan sonra necə olacaq? Xəritə cığallığı. Doğrudan mı 50 il əvvəl xəritələr qədim əl yazmalar kimi ancaq bir nüsxədə olurdu? Bən tək siz hepiniz, yaxud oğan kimin keyfinə doğraya bilər soğan? Bu axşam 21:30-da Real TV-də baxmamaq məsləhət deyil.